demirəm sındı şəhbərim sənə xatir. Yanar bülbül otda gülşənə xatir. Özüm verdim möhsini sənə qurban əli, sən də səbr et mənə xatir. İlahi yanmıyım necə, şərar məhnətə qəmə. Mənim anam cavan ölüm, Mədinə baxdım atama. Harda görünür 18 yaşında bir ana dünyasını dəyişə, 7-8 yaşında olan uşaqlar su tökə, ailəsi də onu yuva. Həsən Hüseyin su tökərdi, Mövla Əli yuvardı. Yavaş qoyun məzarinə, Qolu sınıb yaral idi. Səni çox vurublar ya caynana,